Bakı metropolitenində qatarların fasiləsiz rahat gediş-gəlişinin təmin edilməsi üçün əsas sahələrdən biri elektrik enerjisi təchizatıdır və artıq belə yarımstansiyalardan biri yenidən təmir olunaraq istifadəyə verilib və yarımstansiya tam müasir standartlara cavab verir. Bu yarımstansiya Gənclik və Qara-Qarayev xətti boyunca hərəkət edən qatarları elektrik gücü ilə təmin edir. Yarımstansiyanın binasında, o cümlədən xidməti otaqlarında da təmir bərpa işləri aparılıb. Fiziki cəhətdən köhnəlmiş bütün avadanlıqlar yeniləri ilə əvəz edilib. Yenidən qurma tədbirləri çərçivəsində müasir dövrün standartları və texnologiyaları xüsusi nəzərə alınıb. Bu işlərdən sonra əvvəlki 3 düzləndiricinin işini indi müasir 4 düzləndirici yerinə yetirir. Xətt ayrıcıların sayı isə 4-dən 8-ə çatdırılıb. 4 avtomat idi bundan öncəki köhnə paylayıcı qurğuda, indi 8 avtomatdır, bir də əlavə 5-ci avtomat, yəni ehtiyat deyirik ona, hansı ki bu avtomatlar sıradan çıxsa, o onu əvəz edə bilir tunel içərisində. SCADA sisteminə qoşulub, yəni SCADA sistemi odur ki, yəni mərkəzdən idarə edə bilir bizim dispetçilər orada oturanda, yəni buranı görürlər, lazım olanda açmaqdır, qoşmaqdır, yəni ondan əlavə də öz işçilərimizdən biri daimi burada olur, nəzarətdə olur. Müasir avadanlıqlar daha yığcam olduğundan yeni nəsil texnologiyalarına baxış, qulluq və onların təmiri daha sadədir. Bu isə işçi əməyindən daha səmərəli istifadə etməyə şərait yaradacaq. Yeni yarımstansiya tele idarə etmə ilə dispetçer mərkəzinə qoşulub. Bu isə öz növbəsində yarımstansiyanın vahid mərkəzdən avtomatik idarə edilməsinə şərait yaradıb. Son illərdə yenidən qurma işlərini xüsusi qeyd etsək, mən ilk növbədə təbii ki, Nərmanov elektrik deposunu qeyd etməliyəm. Metropolitenin bütün həyat infrastrukturu məhz depodan başlandığı üçün həmin ərazidə dövrün tələbləri nəzərə alınmaqla iki yeni yarımstansiya inşa olunub. Bundan əlavə olaraq metropolitenin istismara verildiyi ilk stansiyalar olan İçəri Şəhər, Sahil, Nərmanov, bundan əlavə olaraq Koroğlu Elmlər Akademiyası kimi stansiyalarda da elektrik yarımstansiyaları əsaslı şəkildə yenidən qurulub. Bütün bunların hər birisi məhz davamlı, dayanıqlı elektrik enerjisi təminatını həyata keçirməyə imkan verir. Onu da deyək ki, bu il 28 may stansiyasında da bu istiqamətdə işlərə başlanılacaq. Elektrik yarımstansiyası təmir edilərək yenidən qurulacaq. Hürrə Əliyeva, Emin Fərzəliyev, İTV Xəbər.